Sakit, sakit. Nigarı xilas elə, qoyun Nigarə. Özünü necə xilas eləyəcəksin? Yerin narahat deyil. İstədiyin qədər əsəbləşə bilərsən. Amma mən işimi bitirənə kimi sən burada qalacaqsın. Sən kimsən, sənə nə lazımdır? Şənliyi çorlama. O suallarını birazdan verərsən. İndi isə. Borcumu qaytarım. Allah özü Füzuliyə kömək olsun, qızım. Mama, narahat olma, hər şey yaxşı olacaq. Biraz səbr etmək lazımdır. Bəs bu Zeynalar da qaldı. Bayaq zəng elədim, zəng çatmırdı. Allah bilir, hardadır. Bilmirəm, Füzulinin dərdini çəkim, ya bunu. Narahat olma. Həkimlə danışdım. Həyatına təhlükə yoxdur, amma... Amma nə vasifdir? Amma onun normal həyatda qalması üçün yeni böyrək lazımdır. Atama zəng vurdum ki, meyləsin. Nəsə zəng çatmadı. Əgər lazım olarsa, mən öz böyrəyimi verməyə hazıram. Nəsibə xan, bu biraz ciddi məsələdir. Burada gələk donorun qan qrupu yoxlansın, yaşı nəzərə alınır, sağlamlığı... Onda yəni mən donor ola bilərəm də. Əminsən? Bəlkə, biraz fikirləşəsən. Düzdür, Vasif qızım. Sən hələ cavansan, sonra da ki, atan da razı olmaz ki, sən bu işi görəsən. O mənim atamdır. Nə lazımdır, eləyəcəm. Yaxşı, gedək həkimlər sənə yoxlasın, görə nə edirik. Başladın indiyə kimi qızla əlaqə saxlamağa. Otla oynursan, otla. Nə vaxtdan bəri başladın nigarla məşğul olmağa, onunla maraqlanmağa. Mən onu sevirəm. Nə tonuşursun? Sevir. Bəlkə məcnun zad olursan, hə? Bəs qız bilsin, hə? Ki, pulla sən onu saxlatdırmısan neçə müddətdir. Onda necə? Nifrət edərsən, hə? Düşünmüsən, bu barədə ayıcaqsın. Mən özüm də onu məhv edə bilərdim. Amma indi deyirəm ki, sənin əlinlə eləmək olarsan, daha yaxşı görərsən bu işi. Sən kimsən ki, mənə göstəriş versən? Sənə pulla işi görcüktürəm. Pulla muzdumsan sən mənim. Qulum, ökərim.
Sən o vəziyyətdə deyilsən, nəsə dikdə eləyəsən. Öz istədiyi həyata keçirəsən. Sənin yerində olsaydım... Mən sən yerində olsaydım. Elə bilirsin, bu nə üçün dəyişir? Xeyr, dəyişmir. Sən dediyim olsa eləyəcəksən. Süleyman kişinin başına bir iş gəlməsin. Niyə? Eləyəcəksən. Onun başından bir tükənsi olsa... Hadi. Aleyküm salam. Ne var, neye zəng eləmsən? Vasif müəllim. Bəli. Xahiş edirəm, bizimlə bölməyə qədər gedəsiniz. Sizə bir iki sualımız var. Neyinə alaqədər? Sizin tikintidə baş verib qəzərlə alaqədər. Bəli, bəx, bir hadisə edir. Onu bölmədə aydınlaşdıraraq. Xahiş edirik, indi bizim maşına əyləşəsiniz. Zaman, indi o halda deyiləm. Sənə nə lazımdır? Yaxşı. Oo. Sən burada nə edirsən? Biz bütün günü sizinlə əlaqə saxlamaq istəyirdik, amma nömrəmizə zəng çatmır. İşlərim çoxdur. Vaxtım yoxdur. Deməli, sizin xəbəriniz yoxdur. Nədən? Tikintidə qəza baş verib bugün. Yaşar müəllim, bilmədiyiniz bir şey də var. Yenə nə? Bu işdə Vasifə təxsirkar bilərək tutublar. Bölmədədir. Sən nə danışırsan? Sən nə danışırsan? Necəni bölmədədir? Necəni tutublar? İndi bizə bu çatmırdı. Bütün
Elon bu. İndi xəbərlər yəqin bundan danışır. Çox təəssüf. Bəzi partnyorlarımız artıq işbirliyindən imtina ediblər. Bu da bizi çətin vəziyyətə qoyur. Qorxuram ki, heç ilin axırına qədər borclarımızı ödəyib qutara bilməyik. Səndən it hissi gəlir. Paketi ver. Bu nədir? Məndən sənə kiçik bir hədiyə. Ba, yaman əlaçıq olmuşsan, ha? Neyliyim? Səndən canımı qutarmağa çalışıram. Ərvə xəyanət eləməsəydin, bunların heç biri olmazdı. İstədiyi aldın. İndi maşından düşə bilərsən və bunların sənə heç bir adiyyatı yoxdur. Düş. Bəs sizin alicənablığınız hanı, xanım? Bizim alicənablığımız. O alicənablıq siz bizi şantaj eləyəndə keçdi ən arxa plana. Düş dedim. Məndən sənə kiçik bir məsləhət. Bundan sonra çalışın, çox adam olan yerdə oturmayın. Yaxşı? Yəni, danışmaq halım yoxdur. Kənan, sən mənə qorxudursan. Demək ki, bütün bunlar o pozğuna görədir. Bayə, Kənan, artıq eski danışma. İndi sənin sözləşməyə halım yoxdur. Yenə mənə qulaq asmırsan, Kənan. Daha nə olmalıdır ki, sən aqlın başıma gəlsin? Meydivi küçədən tapmalıyıq. O artıq keçmişdə qaldı. Bəs onda nə olub? Gəl, sonra danışarıq. İndi mən gəlib dincəlməliyəm. Kənan, mənim atam sizdədir. Süleyman əmi ilə danışmağa gedib. Mən niyə gözləmədin? Telefonlarıma cavab verirsən ki, atamı saxlaya bilməzdim. Bu qədər tələsmək nəyə lazım idi? Mən hamiləyəm. Özüm də dünən bilmişəm. Ona görə belə elədim. Atam bilsə öldürəcək məni. Eşidirsən məni? Kənan. Kənan, eşidirsən məni? Sən nənəm? Mən nə biləydim, tikintə nasazlığı var, baba, mənim günahım yoxdur. Bilirəm, bilirəm. Kimsə bizim ayağımızın altını yaxşıca qazır. Kim ola bilər ki? Bu sənlik deyil, oğul. Bu artıq mənlikdir. Sən azadsan. Amma istintak bitənə kimi evdə oturacaqsan. İndi əsas məsələ səni buradan çıxartmaqdır, budur. O sonra keçdi. Mən istəmirəm desinlər ki,
Yaşar'ın oğlu polisten de tutsaldı. Aydındı. Düş kapağımı. Sağ ol. Deməli belə qonş. Danışdıq. Kenan gələn kimi mən ondan söhbət eləyərəm. Bir-iki günə inşallah sizə gələrik. Yeganə bu söhbəti danışanda açığı deyim ki, mən biraz əsəbləşdim. Amma indi sevinirəm ki, qızım Kenan kimi oğula qismət olacaq. Valla, nə deyirik ki, təkə cavanlara xoşbəxt olsun. Lahamin, lahamin. Salam aleyküm. Aleyküm salam. Aleyküm salam. Salam oğlum. Necəsən? Üzvə nə olub oğlum? Heç tikintidə biraz qəza olmuşdu. Orada biraz əzilmişdim. Şükür Allah, hər şey qaydasındadır. Hə, şükür Allah, şükür Allah. Sizin tikintiydi o? Bəli, Zakir əmizim. Səhər xəbərlərdə eşitdim. Allah saxlayıb səni. Şükür Allah. Yəni, mən özüm də xəstəxanadaydım. Bütün gecəni orada olmuşam. Oğlum, keç otur. Keç otur, bir dənə çay iç, dincəl biraz. Narahat olma. Biraz uzanıb dincələcəm. Mən üzürlü sayın. Bax da, özün bilə məsləhətdir. Hə, deyirəm, mənlə yavaş-yavaş qalxım. Hə. Gedim bu şad xəbəri arvada çatdırım. Çatdır. Yaxşı, xudafiz. Sağ olun, bala. Evinə xoş gəldin. Bura mənim evim deyil. Haradan çıxartdın bunu? Bunu xatırlamamağın normaldır. Düzdür, mən hər şeyi xatırlamıram. Amma hər şeyə də inanmıram. Sənin yaddaşını itirməyinin bu evlə heç bir əlaqəsi yoxdur ki. Sən bu evdə axırıncı dəfə bir neçə aylığında olmasan. Çəkilməm xoşuma gəlir. Biz burada çox xoşbəxtik. Atam, anam, mən, bir də sən. Hə? Bu balaca uşaq sənsən. Mən buna inanmıram. Bilirdim ki, belə deyəcəksin. Gəl, otur. Eləş, eləş, eləş. Çay da iç. 85-ci ildə bizim atamız iki köməkçisinə bir yerdə xaricdə bir tikinti şirkəti yaratmışdılar. Şirkət orada yaxşı inkişaf eləmişdi. Ona görə o biznesi Azərbaycana gətirdilər. Biz bura gələndə 87-ci il idi. Onda mənim 7 yaşım var idi. Amma sonra atamın o ortaqları, Yaşar bir də Əkbər, onun arxasında işlər görməyə başladılar. Hə, sənin qaynatan, Yaşar. Amma atam bunlara o qədər də əhəmiyyət vermirdi. Çünki başı təzə doğulan qızına qarışmışdı sənə. Yaşar da bundan istifadə elədi. Atamın nəyə bayırdısı hamısını da keçirdi əlinə. Mən uşaq idim. Səninlə nə eləyəcəyimi bilmirdim. Ona görə səni atamın yaxın köməkçisi, sürücüsü Füzuli dayının qapısına qoydum. Thank you.
Bilirdim ki, o sənə yaxşı baxacaq. Mənim otaqda gördüyüm insan. Mən elə bilirdim ki, atamızı Yaşar o evdə saxlayır. Sən artıq hər şeyi bilirsən. Qismət dili gətirib ki, sən onun evində gəlinsin. Amma bu həm pisdir, amma həm də yaxşıdır. Yaxşıdır? Bu nəyə yaxşıdır? Əgər o bilsə ki, mən kimin qızıyam, o məni də öldürəcək. Səncə mən bu illər ərzində nə işlə məşğul olmuşam? Hər şeyi bir-bir ölçüb biçmişəm. Sən orada olmağın bizim xeyrimizə işləyəcək. Sən hər şeyi dəyişəcəksən. Çayını iç. Fə gəlirsən yanıma, kömək olursan. Sağ ol, nə söyləyəm. Sən də bilirəm, bezdirmişəm. Mən həmişə sənə yanımdayım. Dəqiq bağışdım. Hə. Ya sən evdə də ölsən? Evdə deyiləm, nədir ki? İstəyirdim sənlə söhbət eləyim. Belə qalmamalıdır. Mənim səndən danışacaq sözüm yoxdur. Amma mənim sənə sözüm var. Aysel, hər şey yaxşıdır? Hə, yaxşıdır. Kimdir o? Keçən sənə gətirən də, hə? Sən məni izləyirsən, Zeynal. Gəlmişdim sənə ilə danışım. Mane olmayayım sana. Gecen pis vaxta düşdüm Aysel. Yox, sənin bir şey yoxdur. Təqiq? Təqiq. Mənə bağışla, mən getməliyəm. Üzürlüsən. Yaxşı. Hələlik. Thank you.
Oho. Sen burada ne yapıyorsun? Sen burada ne yapıyorsun? Yergin Zeynal'ın kefenini çöktü. Ne bilirsin? Ben keçeyle istifade edemeyim. Kemal'e. Öz tarafına göre kadından ayrılmış kişiden aciz mehluk yoktu. O mütlek istifade edeceği. Biz de bugünden sonra hayat daha maraklı olacak. Her defa senden pul evezine... ...bunu isteyecek. Ve bundan sonra onun hayatı tamamıyla değişecek. Bir müddetten sonra Zeynal adlı insan bizim hayatımızda olmayacak. Hatta... Yani ki bizim hayatımızda. Ümumiyyətlə hayatta Zeynal adlı insan olmayacak. Dünün bütün günü seni düşünmüşüm. Kazaya göre çok pis oldum. Burada benim taksirim yoktu. Bilirim. Sen hiç kime zarar getirmezsin. Polis derdi. Benden şüphelendi. Bütün günü bölmədə olmuşam ya. Atam gəlib çıxartıb mən oradan. Özümü lap az yaşlı xuligan kimi hiss edirəm. Sən onlara sübut eləyəcəksin ki, bu işlərdə günahın yoxdur. Çoxdandı gəlmirsən bura. Nə əcəb səndən? Dedim köhnə dostum bir ziyarət edeyim də. Görüm nə var, nə yox. Necə də olsa, bizim yaxşı vaxtlarımız da olub bax. Əlbəttə düz deyirsən, yaxşı vaxtlarımız olub. Ha. Mən hamıdan çox sənə inanırdım. Bu da mənim həyatımın ən böyük səhvi olub. Sən heç vaxt özünü günahkar bilməmsən. Heç vaxt. Elə ona görə də bütün səhvi bax bundadır. Başdan yığı səhv bu günə kimi. İllər səni heç dəyişməyib. Necə var o cürdə qalmışsan. Baxmayaraq ki, ikimiz də yaşad olmuşuq. Amma sən hələ də şöhrət dalıcan qaçırsan. Qısas alırsan. Heç belə yaşamaq olar. Fərqimizi görsən, fərqimiz bax görünür də. Sən qorxaqsan, türkü kimi həmişə qorxmasan.
Kaçıp gizlenmesen. Ha. Ama ben hemşe, her zaman, her işin dalıca ahıra kimi gitmişim. Yazgın gelir sana. Evlatların ne haberin var? Aynen senin evlatların. Oğlun nereye? Zamanın. Şimdi 34, 35, 36 yaş olmalı. Kızımın 25, 26 yaşı var. Ne onun adı? Nezrin. Ay sağ ol Nezrin. Allah bilir indi hardadılar. Bilmirsen. Atıyor bir bak. Ama ben sana söz veririm. Onları tapacağım. Ben onları mutlaka tapacağım. Yazığım gelsin. Ne şahsın adamsın. Matak. Sağlık Emine. Sana dedim bakın bir de bura gelme. Biz danışmalıyız. Gel başka vaxta saxlayaq. İndi yeri deyil. Bilirəm yeri deyil ama sen beni dinləməlisin. Kenan, onsa bugün benim için çok ağır gün olur. Xahiş edirəm. Başka vaxt danışarıq. Nigar, ben sana anlatmışım. Görüştüğümüz ilk gündən ben sana yalan danışmışam. Geçen defa ben parkta tesadüf değildim. Ben bilirdim sen orada olacaksın. Ben seni çok yaxşı tanıyordum. Ben bilirdim ki sen Yaşar'ın gelinisin. Yaşar özü mənə tapışırdı ki, səni sizin ailənizdən uzaq eləyim. Buna görə mənə böyük məbləğdə pul verdi. Və mən səni bizim evimizə gətirəndən sonra... Məhsus. Mən başa düşəndə ki, sənin mənə qarşı hisslərin var, mən biraz da çox irəli getdim. Sus! Səni... bir də... heç vaxt görmək istəmirəm. Rədd ol. Sən bugün... Nigar'a her şeyi danışacaksın. Diyeceksin ki, bütün bunları buna göre edildi. Hiç vakit onu sevmemsen ve bundan sonra da sevineceksin. O sana nifret edemeli. Başa düşürsen nifret edemeli. Bu senin sevginin cezası olacak. Senin ömrünün ahırına kimi bu azabı çekmemesin.